Torus etsə kopçidə qızı şopper istədim. Mən özüm şopper istəyirəm. Mən kopinçi. Cüdəyəm çıralı, logotipi çıralıyan şopper üçün rəhmət. Bu kurs satıla gənimə kopçili bilgəni yox. Səbəbi bizən öz bir mentalitdə. Çox vaxt etkəndə, el sərəb kop dedikən fikri boş qoydu ki, məsəl üçün gənim yox. Ləkin, xəmmə psixologların dərslərini qorulmə. Həmə həməsində, suyduğu bu bilim ulaşgəlikidir bu sabirəyəm. Səbəbi, içədik ki, həmə malumatlı, qayıtlı, videolu, afirmasiyalı, həməsi uqqotkən qızı üçün 100% kereli nərsədə bu sabirəyəm. 18 yaş kəkdürdü, ucə yərki bir iş kerey. Assalamu alaikum, mənə ismim Mubarəxan, yaşım 19-da, 2-ci kurs tələbəsimə. Üniversitetdə oxuyum. Kursu Telegram'da, Qızıl Pomada Telegram kanalında qurub qoyğanman. Bu kursu əsasən satıb alışım ki, səbəb üçün ərsə bu dərslə böldü. Birinci bob durum, nəmə dərslə oturuluşu, kim otuşu, uşaqlarını kuzatıb çıxdım, qorub çıxdım, qanaqa mavzulu bolədi. Uşaqlarını qorub çıxqanımdan keyin, kereligini xısqıyan xoğalətdə satıb alışma kursu. Bu kurs satıb alışma kopçili bilgəni yox. Psixologi də oqatıdı böyləşdi, ləkə aynən super kelinçi kursu da oqatgənim, etkənim yox. Bu kursu özümü qərarım bilən, öz xoğuşum bilən satıb alışma. Hiç kimlə məsləqətləşmə gəlma. Ata anamam bu kursu satıb alışmadan keyin, yaqında bilişdi, ongeçə bilişmədi. Dərsəni qıb qoradıqəndən keyin, qızı qıb qoruşdu. Ozu kursdan şu modullarını örgənib çıxqanımdı, biləmən, bilməni gən nərsələ bolardı. Yəni, şirirli, pişirik, salatlı bu iki cüdəm qob qorgənmə, özümə blogum var, şu blogum yetəşəb bora məni, daim. Uşan üçün, onaqa şirirli, pişirik, salatlı, nəmədə örgənəməni deyib kırmadım. Asosan, şu hər xil psixologlı, uşaların dərslərini qüzətüş üçün kırdım. Səbəbə bitti, psixologunun dərsini satı olədikən bu siz, onaqa 490 min bu miydi dey? Uyanın içində 4 dələ, 5 dələ, hər xər, yəni yönəlişdə psixologlə bar. Uşaqlarının dərsini, yəni sosial dərsləri 490 minə qarəsəm, çox ki, vəyrəndə oturdu, şəncə sata gəmə. Başdı, mən həm video, həm audio şəkildə təşələdi. Mən iş qoyduqəmini qoyub qoyamə, audiosunu işdib qoruməndi. Konspektlə qılışqəm, spes qoyamə, kun başlanışdan, ta keç qurun keçə, videolarını qoruməm, keçik bəyət konspekt qoyamə. En qob təsir qəgən efir kimlikə və qaysa efir bolib? Doğrusu, sən birinci dərs boldu. Ümidə Qadirova. Familiyalarını doğru etdim? Ümidə Qadirova. Ulanın dərsləri boldu. Aynən mənim özümdə kevatikən muammanı ulanın özləri qanaq yengələrini qorganım üçün mənə qopro atasır qaldı. Səbəbə bizən öz bir mentalitdə 18 yaş kətuldu, ucə yərki bir iş kerey. Dəgən nərsə bar, imən ki, bu nərsə yoxmıydı. İnsan özünü, xoqləgən insanını, öz xoqləgən payətədə turmuş ki, çıxışı münkun. O, xəm dini tərəfləmə, xəm ilmi dərəcədən xudusunaqı, öz xoqləgən payətədə xoqləgən insanını turmuş ki, çıxışı haqqı bardı, xoqsa biləyəm. Ulayam, keç turmuş ki, çıxıb, öz xoqləgən insanlarının üçrətkərləri, bu, mən ki, yaqıra nərsə boldu. Çünki mən atanam, nəməkə yodu vas Mən sağlığım ki, təsir qıldı. Orada bir vəziyyət boldu, cüdəyəm qob, stres də bob qaldım. Bu nərsə bir həftə ötkəndə ki, mənə sağlığımda təsir qorsatışı başladı. Analiz də topşırdım, başqa nərsələ topşırdım. Vaxməli, cay yox, tipə məşinə qədəb diagnostika qoyuşdu. Mənə fikrim ki, dərsən orqanım çıxqəmdən ki, bizənə xüsusiyyətlərimizdən bizənə tənəmizə ki, təsir qorsatışı bəriyəmdən ki, Uşa payıttı, mənə sağlığım tərəfləmə kəp çıxqa mamayım, bu mənə bir həftə aldım depresiya, Uşa cəxildə yürgələrim, xəmməsini nəticəsi də böylədim. Hazır, ənçim, sal üçün, xud üçün əqə muxuddə mən, ləkə ənçə özümə basu alıb, kimdə qənəqə cavab qətərişə bölgənim xüsabı ki, bu vəziyyətdən tez rəq çıxıb gedə olma. Xəmmə psixologların dərslərini qoru olma. Xəmmə xəmməsini, otqaz olmasıda qoru olma. Ləkən xəmmə psixologa gəbəgən 100% şan şükəri məsdə xüsab biləyəmə. Səbəb, ulanın həyatı qorgən, qərəşləki başqa, ubuzən həyatımızda qərəşləki nə doğru gəliş münkün, deyəm? Məsəl üçün, qaysdır psixologlə bar, Evropada oxub gəlişkən, Evropanın təlimini alışkən, ulanın qaysı fikirləki doğru, ləki bizən cəmiyyətki doğru kimindən tərəfləri buluş münkün. Şan üçün, xəmməsini qoramaq, ləki xülas özümdə.
kursuydu bu bilim ulaşkanligi deb hisoblayman. Sababi ichidagi hamma ma'lumotlar, guide'lar, videolar, affirmatsiyalar hammasi o'qiyotgan qiz uchun 100% kerakli narsa deb hisoblayman. Ikkinchi taraflama loyihani yutug'i, loyihaga misol uchun shuncha ekspert chaqirilgan, har bir kim misol uchun darsligi uchun ma'lum bir miqdorda pul to'lash kerak. Vaqtida shuncha videoni shuncha o'pishi psixologlar jamlangan bo'lsa, juda ham katta summa bo'lib ketadi-da. U summani qoplash uchun juda ham ko'p qizlarni jalb qilish kerak bu loyihaga. Bu narsani jalb qilgan holatda qizlarga minimal narxda berilgani bu to'g'ri qaror deb o'ylayman. Kursdagi shu paytgacha ko'rib chiqqan har bir ekspertimning darslari iloji boricha o'sha o'quvchilar oldida turgandek his qilgan holatda dars o'tishgan. Videoda ko'rgan hamma materiallarimda juda ham chiroyli tushuntirib berilgan. Shunaqa chiroyli tushuntirilib berilgani uchun o'z minnatdorchiligimni bildirmoqchiman. Kelajakdagi ishlaringizga kattakon omad, omad va yana omad tilayman. Mana bu sizga. Rahmat. Sizni super kelinchak olib, sizni ko'rsatasizmi sizlarga ichidagi narsalar bilan? Nima deb? Birinchi o'rinda shopper. To'g'risi esa ko'pchilik qizlar shopper tusadi. Men o'zim shopper tusaman ko'pincha. Juda ham chiroyli logotipi tushirilgan shopper uchun rahmat. Kalendar. Super kelinchak kalendari berilibdi. Kerakli narsa, o'zini schedule, kunlik rejalarni yozish uchun, qaysi chiqsin nechinchi kunga to'g'ri kelyapti degan maqsadda qarash uchun juda ham zo'r kalendar. Zo'r, rahmat. Rahmat. Aslında soğuk adamım. Maftun, yaşım 22'de. Satı alış tarihim de acayip oldu. Hazır vakti ki yan mı yok mu da böyle atadım. Ve hemen ya da süper kelinçay, süper kelinçay iştifa etti. Instagram'a kırsam turgan video mandalintada. Bu maftun ne? Ve o erge değiş gerek degen video bu yandı. Vay degen masajı. Ve o zaman da kana kadar turmuştan korku degen narsa bulmayan. Lekin kichkina endi tarakanchilar bo'lsa ham, ular ham hozir ketyapti. Lekin sanaslama shu kurs boshlagandan keyin hayotimda birinchi marta soat 6 da ertalab turib, uydagilarimni hammasiga nonushta tayyorladim. Sotib olish kerakmi, yo'qmi degan savol.